Mən Nehramlıyam, adım da Əkbərdir. Mən 1993-cü il yanvar ayından Yeni Can Partiyasının üzvüyəm. Yanvar ayından. Mən bugünkü gündə baxıram, görürəm ki, Əli Əhmədov kimi insanlar, o məmurlar daha doğrusu, bu partiyanın üzvləri ilə heç nə ilə maraqlanmırlar. 27 ildir mən bu partiyanın üzvüyəm. Bir dəfə məndə maraqlanmayıblar ki, bu üzvülük haqqını sən necə keçirirsən, hardan alırsan, harda işləyirsən, hara gedirsən deyir ki, iş yoxdur. Hara gedirsən deyir, iş yoxdur. Mən yenə deyirəm, 93-cü ilin yanvar ayında mən partiyanın üzvüyəm və 93-cü il yanvar ayında mən belə gəlir ki, Bakıda heç bir 50 nəfər yanvar ayının üzvü ola və ya olmaya. Mən bu gücündə hara işə gedirəm, mən iş götürmürlər. Əl-əl xüsusda mən sizə göstərə bilərəm. Mən bu partiya biletim, mənim üçün bir problem olub. Hara gedirəm deyək şeydir, buyura bilərsiniz. Ki şeydir, nə işlə məşğulsan, harada işləmsən, deyirəm belə, deyək qarış, bizdə iş yoxdur, buyurun çəkin. İndi mən bilmirəm, Əli Əhmədov deyək ki, mən deyir, düşünürəm ki, nə bilim, Yeni Can Partiyasının sədr müavini seçilən bir gündən ancaq deyir, ulu öndərimiz belə oldu. Demir ki, ulu öndər bu bizim kimi insanlar onun o zaman başına yığışanda indi partiya üzvü olmağa nə var ki? Bir su kim saatda, axan, get partiyanın üzvü ol. Əsas onda lazım idi olmaq, ondakılara da indi bunlar heç bir əhəmiyyət vermir. Mən yenə deyirəm, heç bir yerdə işləmirəm, mən bu dəqiqə, bu deyə inkişafdan danışırlar, tərəqqidən danışırlar. Adi bir dənə çay içirsən, burada gəlsən, buduralı burada, budurcaq bura. Çay içirsən deyir ki, 2 manat. Bir dənə 3 il saçan suyu deyir 2 manat. Hardan alsın bu fəylə? 200 manatda deyir sizə maaş verəcəm, 250 manatda deyir maaşı izin. Hardan alacağım? Yəni Əli Əhmədovun ümumiyyətlə... Əli Əhmədovun... ...fəaliyyətinə ya Yeni Azərbaycan Partiyasının fəaliyyətinə? Yeni Azərbaycan Partiyasının fəaliyyətinə. Başda da Əli Əhmədov olmaq şərti ilə heç bir üzvünə maraqlanmırlar, heç bir belə fikirləşmirlər ki, bu adam hardan alır bizə üzvülük haqqı keçirir, harda işləyir, neyləyir? Mənim kimi bəlkə də yüzləri yox, minləri var. Bu sözünüz nədir? Sözüm odur ki, indi bundan sonra baxım görüm neyləyirəm, necə eləyirəm, nədən imtin eləyim, nədən... Yəni, belə baxışa düşdüm ki, Yeni Azərbaycan Partiyasından imtina eləmək fikrindəsiniz. Baxacaq inşallah, Allahın köməkliyi ilə.